Sevgi Bağında adlı sərgidə xalq rəssamı Akmal Nurun son illərdə çəkdiyi əsərləri nümayiş olunur. Özbəkistanın xalq rəssamı Akmal Nurun əsərlərinin hər birində dərin məna var. O, bütün əsərlərində keçmişlə müasirliyin vəhdətini yaratmağa çalışır. Ənənəvi xalq mədəniyyətinə arxalanan rəssamın əsərlərini bir növ düşüncə labirinti adlandırmaq olar. Xalq rəssamı Akmal Nur sərgidə yer alan əsərləri barədə məlumat verdi. Əsərlərdə ana sevgisi və kənd həyatının motivləri, ailə və ən əsası Tanrının insana bəxş etdiyi talələr canlandırılıb. Sonra birinci xanımlar və qızları naxışçı Mədinə Qasımbayevanın kolleksiyası ilə tanış oldular. Özbək mədəniyyətini özündə təzahür etdirən kolleksiyada milli motivlərin və dəbli tendensiyaların interpretasiyası tədqiq edilir. Hər bir məmulat ənənəvi özbək naxış qurmasının müxtəlif texnikalarından istifadə olunmaqla əllə yerinə yetirilib. Süzanə naxışının vurulmasında pambıqdan və ipəkdən yalnız evdə hazırlanmış materiallardan istifadə olunur. Saplar əllə boyanır. Sonra dağ kvarsı və duz əlavə olunmaqla qaynadılır. Bu, saplarda boyanın dərin, uzun müddətli qalmasından ötürüdür. Birinci xanım Mehriban Əliyevaya xatirə hədiyələri təqdim edildi.